İnanırsan nə qədər güldüm o şeylərə. O qarda yıxılırsan, heç sən çəkməyəcəyi videoda. Yadımda. Dəhşətdir o. Gördürəm 2 ildir birlikdə Sabir. 2 ildir, az müddət. Mən səni o qədər çox istəyirəm ki, sən özün bilirsən ki, bir zəngin mənə yetərdi. Mən də səni çox istəyirəm. Sənə görə ölməyib gedərəm. Amma səni doğrudan çox istəyirəm. Sən mənim həyatda yeganə dostumsan. Yandım ayaman, ayaman, ayaman. Öldüm ayaman, ayaman, ayaman. Sevdim ayaman, ayaman. Heç də zövq ala bilmirəm axır vaxtlar. Nəsa məndə. Ürəyim sən nə istəyir? Nə? Kəm turş bir şey istəyir. Həm turş olsun, həm şirin olsun. Amma şirin olsa da ciyəcək olsun, kürkəm deyim. Mən də istəyirəm ki, preslərim çıxsana, məşgul etməyim. Mən də şeylər. Preslərim çıxsana, məşgul etməyim. Mən də istəyirəm. Nəsə, gedim yatım. Portpaklığa yeni paltarlar gəlib. Nə oldu, Sadir, nə oldu? Mən oradan paltar ala bilərik, buyurun. Paltar istəyirsən sən? Mən oxumuşam, İranda qışa kilo ilə paltarlar satdılar. Gedin, alıq cənətlər, nə qədər istəyirsən, geyin. Sabir, sən necə qəpik quruş adamsan, Utanmırsan, iki kişi səni. Nə olsun da, indi deyirəm orada çoxdur da, çoxalar. Başı sənlə danışmıram, eşitdim. Nə oldu yenə, sən can, yaxşıdır. Şurada barışaq, nə istəyirsən yiyirəm, barışaq, nə istəyirsən, nə alın. Səyahətə çıxmaq istəyirəm, yeni il qabağı. Hara? Moskvaya. Moskva? Gözün onda, mən girmə aviasiyasə, orada biletlər ucuzdur da, tez tapır özdə. Alacaqsan? Hə, alırım, gedim. Onda biznes klas ala, ekonomla mülçəs deyiləm. Biznes klas? Mənə bax, yeni qabağı deyirlər, Qubada bomba qar olur, bəlkə ora gedək. Moskvan neyir səni, Quba zordur. Sən nə qırdaq? Şaxda. Sən nə? Lerikə. Gəpi, qurşu. Yevlağa gedək bizim qarına. Bir səhəm səninlə evlənmək. Yevlaqda bir səhəm nədir indi? Hə, heç sevəyəm, mən də şey gəlmişəm bura, uşaqları gözləyirəm. Mən də səni sevirəm. Deyəl, sən az boyu ver. Deyəl, sən az boyu ver, tamam, sən az boyu ver, şey deyəm. Sən deyirəm, sən az boyu ver, də, o şişdirin, yəni. Deyirəm ki, sən az boyu ver, də, ciddiyəm, sən like-a bax, əsəbləşirəm, ciddi deyirəm ki, sən az boyu ver. Sən az boyu ver, də, deyirəm. Hə, deyirəm, sən az boyu ver, də. Sənin, bax, evinizi də biləm, sənə deyirəm ki, sən az boyu ver, mənə onu gəstirmə, də, az boyu ver. Hə, az boyu ver, də, sən verə, sən az boyu. Sən verə, az boyu. Mənə onu gəstirmə. Az boyu ver. Nə var, nə var, nə yiyirsən? Şükür, sağ olasın. Mənə bax, mənim bir saatlıq işim var. Qardaşımsan, maşın evdən işimi aşırdım, verərəm də sən. Ola, bunu mənə bir gün qabaqdan da qardaşım. Maşın sənin işləyəni o öz yerində. Biz mənim özümə lazımdır sənə. Ola, bir saatlıq işim var da, həll edeyim, gələrəm. Bu da 5 dəqiqə gəldim, abiyyətlə xeyirdə ol verim, çıxıram da qardaşım. Geç ki, oğlansa, o boyda sən inləyəcəm, yaxşılıqla eləm ki, budur əvvəzdir. Hayda, o qədər sən yaxşılıqla eləm ki. O nə eləm sən də qardaşım, deyirəm özümüzü, nə eləm sən? Hala deyirəm şeyin özü. Nə, sahib edir, bir dən parmaq qatdılar, hə? Gəlin, təşəkkür edəm mən, bu şeyin anı səndir. Nə yaxşılıq eləm sən, onu deyirəm, hə? Gedmir taksisə. Nə yaxşılıq eləm sən, nə yaxşılıq eləm sən? Taksinə gedin, taksinə. Hə, nə yaxşılıq eləm sən, da sabir. Sabir.
Hani demirsən artıq. Taksi bir dənə saxla, taksi, taksi. Nə yaxşı gəlirsən Sabir? Sabir, nə yaxşı gəlirsən Sabir? Kamiyet ya, kamiyet ya. Sənə qəşəm mənzərəsi var. Acından da ölürüm. Ala sən vetin acından ölürsən. Kim ola mən? Ola hər qalış, sən vetin acısan. Kim acıdı? Ala mən vetin bağlı yeməklər yemişəm. Nə vaxt yemirsən sən bağlı yemək? Ala, qardaşın hər gün kebablar zatlar yiyin. Ala, keçən dəvə bir dənə kebab yedin, mədəmin arasında ölmüşdü. Götürmür də mədəm. Ala, qardaş, mənim mədəm o qədər şey götürüb ki, bağlı, bağlı, steyklər zatlar. Ala, yaxşı, cici danışma, nə yiyirsən? Ala, özüm bilərə başlayın, sən kimsən mənə belə danışsın? Ala, mən cavab qaytarmıyorsam. Sən özə şüt et sizə. Ala, nə? Ala, cart. Aa, əli bir sallıq səhv başlayın. Sən nə yiyirsən? Ala, qardaş, mən gedici yol. Mən deyəsən dəli olurum. Ala, sən elə dəliydin, deyirəm, danışma. Ala, bax, aa, o, gedirəm, mən hara gedirsən sən? Ala, gedirəm istirahat. Ala, istirahat vaxtıdır, nəysə, sağ ol. Sən harava yaraşır, dəniz məncəl? Niyə, ala, gözəl hər şey yaraşır? Ala, sən nə gözəl ol, ala, sən vuracam, ala, çıx etimdən. Ah, gəldim, çatdım aç. Ala, iki olmazsan, haradasan, nəysə? Gəldim, nə qeyd? Ala, sən niyə zəng çalışsın, zayətkən qutarım yenə, hə? Nömrəm dəyişdim də. Ala, iki gün əvvəl getdi, aldıq, ə sənin ömrə? Arkadaş, o çox adam bilir, deyə ona görə. Ala, niyə bilsin də, nə olub, ə sən niyə iki gün əvvəl nömrə dəyişsən? İstəmirəm də, çox adam bilsin də. Ala, xəstəri biləndə nə olur, ala? Ənəmli, həm də işdən bağlıdır. Nə iş, sən nə iş, mən kimsən, dəsən? Bax, mən də görürüm, sən kimsən gün əvvəl nömrə dəyişsən? Ay, şey, bir dəqiqə deyəm, yala. Ay, bir dəqiqə, bax, sən o gün nömrə alıb, nömrə almışam, uzaqdaracaydı. Mən gedim nömrə dəyişim. Ala, gözlə görürüm, ala, gözlə görürüm. Bunda dəyişim, bunda dəyişim. Bu nədir, bu nədir, nədir, bu nədir? Ala, mən dedim də, qaçdırdım, onu götürdüm, dedim, ala. Ənə də kasıb. Avucu, avucu, avucu. O nədir elə? O nədir şey? Başım qalmadı.